Fatime'yle ilk müsahibe eleyen insanım. İlk müsahibe eleyen insanım. Ve o dövrü qətiyyən xatırlamaq istəmirəm. Niye? Qətiyyən, hə? Niye? Bacı, onda göbək rəqsi oynuyordun da sən. Hani olsun, ey. Nə pis dedin? Göbək yox da, yəni onda rəqs başqa mövzuydu. Həmin vaxtı da sizə yəni yalan nə deyim ki, bizim sektorda, şov aləmində Fatimə kimi də rəqs eləyən, göbək rəqsi edən yox idi. Mən yox, mən o ərəfədə. Mən ümumiyyətcə bu şərq rəqslərinə söhbət gedirsə, bəli. Yalan nə deyim, mən şərq rəqsləri heç yaxşı oynamamışam. Oynamısan. Yox. Sən niyə? Çünki sən məndə sadəcə bədən quruluşun ona imkan verirdi, çox gözəl idi. Məndə şirinlik var idi sadəcə, biraz topuş idim. Ağabbaq, maya deyirdiler, bu vaxtı. Yani ona göre de böyle şirin gelirdim. Özde geyim keçimi de fərqliydi ya. Geyim keçim fərqliydi. Bağlıydı, çok gözəliydi. Ama sonra o kadar şirin idi. Sonra sevda geldi. Dedim, çekil qırağa Fatih'e. Mənim burada. Yani, mən sevdanı, elə bir ki o vaxt rəqs edəndə bu sizi sir açacağım. Sevdanı gördüm. İndi buna ama yazacak ki Fatih'e, yani... Mən yəni olan şey deyirəm və burada da bir şey yoxdur. Mən gözəlliyin vuruğunuyam, həqiqətən də. Mən efirdə gördüm bir dənə qız, onun da bir dənə klipi çıxmışdı ritm üstündə. Yadınızdadır. Darbuka çalırdı. Hə, yadımdadır. Gördüm efirdə. Nə qəşəng qızdır. Bəli, dedim bu nə gözəl qızdır belə. Fatimə, get özünə başqa iş tap. Yəni öz-özümə dedim ki, doğrudan da gözəl oynayırdı. Yəni ritmlə, musiqini duymaq və hər o ritmi tutmaq, bilirsiniz nə deməkdir bu?